Realdasız. Sabahdan etibarən hava şəraiti kəskin dəyişəcək. Güclü külək əsəcəyi, yağış yağacağı gözlənilir. Daha ətraflı məlumat üçün Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya xidmətini tutduq. Xidmətin baş hidroloqu Asif Verdiyev daha ətraflı məlumatları sizə ötürəcək. Asif bəy, xoş gördük sizi. Buyurun. Salam, hər vaxtınız xeyir olsun. Qeyd etmək istəyirəm, may ayının 5-dən başlayaraq 6-sı axşama dək bölgələrdə hava şəraitinin qeyri-sabit keçəcəyi, bəzi yerlərdə şimşək çaxacağı, ara bir yağış yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə intensiv, əsasən şimal və qərb rayonlarında yağıntının güclü olacağı, dolu düşəcəyi, yüksək dağlıq ərazilərdə qar yağacağı ehtimalı var. Və qeyd edim ki, bölgələrdə qərb küləyi əsəcəkdir, mayın 5-də ayrı-ayrı yerlərdə ara bir güclənəcəkdir. Gözlənilən yağışlarla əlaqədar çaylarda sululuğun artacağı, xüsusən də qeyd edim ki, Böyük və Kiçik Qafqazın bəzi dağ çaylarından qısa müddətli daşqınların keçəcəyi ehtimal olunur. Və havanın temperaturu Aran rayonlarında gündüz 17-21 dərəcə, dağlıq ərazilərdə isə 10-15 dərəcə isti gözlənilir. Bakıda və Abşerin yarımadasında mayın 5-i səhərdən 6-sı səhərə dək küləkli hava şəraiti müşahidə olunacaq. Belə ki, şimal qərb küləyi əsəcəkdir. Mayın 5-də gündüz yarımadanın bəzi yerlərində küləyin ara bir güclənəcəyi gözlənilir və ara bir yağış yağacaqdır. Havanın temperaturu isə gündüz 15-19 dərəcə isti proqnozlaşdırılır. Ümumiyyətlə, yaz ayında hava şəraitinin belə kəskin dəyişməsi, güclü küləyə, yağışın gözlənilməsi normal hal hesab olunur. Bəli, qeyd edim ki, yəni hal-hazırda yağışlar mövsümü adətən bir yaz dövründən başlayır. Yəni gözlənilən hava şəraiti may ayı üçün xarakterikdir. Təşəkkür edirəm, çox sağ olun, təşəkkür edirəm. Xatırladım ki, müsahibim Milli Hidrometeorologiya Xidmətinin baş hidroloqu Asif Verdiyev idi. Mən bir daha qeyd etmək istəyirəm. Artıq sabahdan etibarən hava şəraiti kəskin dəyişəcək, güclü külək əsəcəyi, bəzi ərazilərə dolu yağacağı, yağış yağacağı gözlənilir. Ancaq siz isə havanın necə olmasından asılı olmayaraq özünüzü mütləq şəkildə qoruyun. Çünki pandemiya şəraitində bu mütləqdir. Hələlik.